bağ və Milli Şura sentyabr 23-də mitinq keçirmək qərarına gəlibdir. Ümid Partiyası həmin aksiyada iştirak edəcəkmi? Biz ümumiyyətlə siyasi təşkilat olaraq indiyə qədər təşkilatçısı olmadığımız heç bir işdə partiya olaraq iştirak etməmişik. Milli Şurada mitinq keçirmək barədə qərarı təşkilat olaraq özləri veriblər. Heç bir siyasi quruma, heç bir siyasi təşkilata bununla bağlı müraciət etməyiblər. Buna görə də bizim təşkilat olaraq, Ümid Partiyası olaraq bu mitinqdə iştirakımız olmayacaq. Üzvlərimizə isə bu və ya digər şəkildə qadağa qoyulmayacaq mitinqdə iştirak edib etməməklə bağlı. Güman edirəm ki, üzvlərimizdə partiyanın qərarı olmadığına görə bu aksiyada ciddi aktivlik göstərməyəcəklər. Fərdi qaydada kimsə iştirak edə bilər, amma bütövlükdə partiya kimi bu tədbirdə iştirak etməyəcək. İqbal bəy, sizin mühitdə belə bir fikir var ki, siz parlament üzvü olduğunuz dönəmdə siyasi gündəmdə olan məsələlərə aktiv münasibət bildirdiniz, reaksiya verdiniz, amma ondan sonraki dövrdə fəaliyyətiniz sanki görünmür, müşahidə olunur. Bununla razısınız mı? Və harada sorğu keçirdik, bu qənaətə gəlmişsiniz? Ən sayfada sizin hərəsi məsələlə reaksiyanız, xəbərləriniz orada və yaxud danışırsınız? Bizim Ümid Partiyasının mətbuat xidmətinin saytı var. O sayta girin. İstənilən Respublikada baş verən hadisəyə həmin saytdan partiyanın mövqeyini oxuyun. Gələn EPD seçkisi edir, Ümid Partiyası seçkilərə qatılacaq mı? Onu qurultay müəyyənliyi nizamnamə tələblərinə görə. Nizamnamənin tələblərinə görə qurultay 2018-ci ildə keçiriləcək. Qurultay siyasi təşkilatın seçkilərdə iştirakını və hansı namizədlə iştirakını müəyyən edəcək. Onları yalnız qurultayın səlahiyyətinə aid olduğuna görə qurultay nümayəndələri müəyyən edir. İqbal Ağazadənin fərdi istəyinə və yaxud da partiya üzvlərinin hər hansı bir istəyinə bağlı məsələ deyil. Milli Məclisi partiyası fəaliyyətə başlayıbdır. Bu gündə Regional Siyasət Komitəsinin iclası olubdur. Parlament fəaliyyətinizə değerləndirirsiniz? Olmadığım yerin fəaliyyətini değerləndirmək biraz çətindir. Amma umumən Azərbaycanda parlament fəaliyyəti, cəmiyyəti, siyasi cəhətdən aktiv olan insanları və institutları qane etməyəcək səviyyədədir. Başqa qurumlar kimi, başqa mövcud iqtidar qurumları kimi. Parlamentində böyük əksəriyyəti, mütləq əksəriyyəti iqtidar nümayəndələrindən olduğuna görə icra strukturunun fəaliyyətindən parlamentin fəaliyyəti heç nəyə fərqlənmir. Deputat Fəzai İbrahimi bugün açıqlama veribdir. Komitə iclasında bildirib ki, Milli Məclis qanunları müzakirə edilib qəbul edib. Lakin qanunlar icra olunmursa, onun heç bir faydası yoxdur. Yəni, o daha çox qanunlu olan məsələləri yönəldib icra ilə bağlı problemlərə yönəldib. Və? Yəni, bununla razısınız, bunu bilmək istəyirəm. Azərbaycan Fəzail İbrahimli də çox gözəl bilir. İqbal Ağazadə də gözəl bilir, cəmiyyət də gözəl bilir. Azərbaycan Milli Məclisi iqtidar bütövlükdə vahid komandadır. Nəyi icra edib, nəyi icra etməmək bu hakimiyyətin iqtidarın ümumi siyasətinin içərisindədir. Orada ay bu struktur yerinə yetirmədi, o struktur boş qaldı. Bu nazirlik bu işi gördü, o biri nazirlik o biri işi görmədi. Biri yaxşı işləyir, biri pis işləyir anlayışı yoxdur. Vahid komanda var, vahid sistem var, vahid fəlsəfə var, iqtidar fəlsəfəsi var. O fəlsəfəyə uyğun olaraq da nəyi yerinə yetirirlər, nəyi yerinə yetirmirlər, onlar müəyyənləşdirirlər. Onlara sərf edəndə yerinə yetirirlər, etməyəndə etmir. Ona görə də burada biri biz qərar qəbul etdiyi, o birisi yerinə yetirmədi. Yerinə yetirmək lazım olanda qərar gözləmədən, qanun gözləmədən də yerinə yetirdikləri çox şeylər var. Ona görə də mən o tipli məsələlərin ümumiyyətlə müzakirəyə çıxarılmasını dilettant yanaşması hesab edir, profesional yanaşma hesab edir. Sentyabr ayında birinci əfsələncəm oldu və nadir hadisən həbs olunan şəxs azadlığa buraxıldı. Aleksandr Lapşin azadlığa buraxıldı. Mehman Əliyevlə bağlı həbs qəti imkan tədbiri dəyişdirildi. Ezidə AXCB sədrinin müavini azadlığa buraxıldı və ötən gündə prezident ABŞ-a səfər edibdir. Bu məsələnin bir-birinə əlaqəsi var mı? Hər cür əlaqələndirmək mümkündür. Səfər öncəsi hazırlıqlar kimi də dəyərləndirmək mümkündür. Və s. Lakin bunlar hamısı ehtimallar. Ən böyük və düzgün qərarı Prezidentin Amerika Birləşmiş Ştatlarına səfərindən sonra keçəcək müddət ərzində, qısa müddət ərzində ümumi siyasətə baxışda müəyyən etmək olacaq ki,
bu davamlı bir siyasətin nəticəsi idi mi? Bu biz üzərinə götürən öhdəliklərin yerinə yetirilməsidirmi, yoxsa fərdi təşəbbüslər idi və yaxud da səfər öncəsi hazırlıqlar idi. Bugün bunun analiz edərək düzgün nəticəyə gəlmək mümkün deyil, çünki zaman çox qısadır və Amerika Birləşmiş Ştatlarındakı səfərin son nəticəsi və o səfərdən dönüşdən sonra qısa müddət ərzində müəyyən ediləcək siyasətin konturları ortada yoxdur. Onda belə bir məsələni də alternativ kimi qoymaq olar ki, Amerika Birləşmiş Ştatlarına səfər öncəsi bu tipli hadisələri etdisə də, Amerikada olduğu müddətdə Turan İnformasiya Agentliyinə cərimələrin bərpası haqqında yenidən Vergilər Nazirliyi qərar verdi. Yəni, bütün bunların hamısını bu şəkildə bəsit əlaqələndirmək çətindir. Siyasəti gerçəkləşdirmək və yaxud da siyasətin içərisində hansı addımın doğru olub-olmaması üçün hökmən zaman və onu analiz etmək imkanları olmalıdır. Bizim Azərbaycan iqtidarının siyasəti və Azərbaycan iqtidarının atdığı addımlarla bağlı çox da böyük informasiyamız olmur. Adətən bu informasiyalar o qədər qapalı olur ki, və biz bunu açıq cəmiyyətdə, açıq şəffaf cəmiyyətdə yaşamadığımız üçün bütün bunların hamısının məlumatını zamanında, vaxtında almırıq. Ehtimallar üzərində isə proqnozlaşdırmaq və ehtimallar üzərində siyasin düşüncələrimi ifadə etmək niyyətində deyiləm. Konkret siyasət olacaqsa, o siyasətə rəğmən demək olacaq ki, filan addımlar buna görə idi. Bugün parlament keçən sessiyası bir dənə stat verilməzsəm, Tahir Rzayev bildirib ki, 2018 keçən birinci seçkisən görə bəzi qövvə Azərbaycan qarşı qara yaxma kampaniyası aparır. Var mı belə bir kampaniya, var mı? Və onlar Azərbaycan müstəqiliyi itirməyən qüvvələrdir. Müstəqiliyi istəməyən qüvvələr, belə bir qüvvələr var mı? Təbii Azərbaycanın müstəqilliyi istəməyənlər də var, istəyənlər də var, filanlar da var. Lakin mən Milli Məclisin iclaslarından birində bir söz demişdim. Azərbaycanın beynəlxalq aləmdə hər hansı bir uğur olanda Azərbaycan iqtidarı deyir ki, bunu mən elədim. Uğursuz olanda bunu təəssüf ki, başqalarının adına yazır və rəmzi də bir bənzətmə aparmışdım ki, iki alan məktəblilər heç vaxt demir ki, iki aldım, deyirlər iki verdi. Beş alanlar da heç vaxt demir ki, beş verdilər, deyir beş aldım. Azərbaycan iqtidarı bu məktəblilərin xarakterindən çıxış etməsin. Azərbaycana qarşı hətta dost olmayan çevrələr, ona qarşı qara yaxma kampaniyası aparmaq istəyən çevrələr varsa ki, bunlar var, sən elə siyasət yeritməlisən ki, onların əlinə hər hansı bir bəhanə səbəb verməyəsən. Yox, bu səbəblər və bəhanələr varsa demək günah səndədir. Regionlara səfər edirsiniz mi? Partiya rəhbərliyi, partiya rəhbərliyi, mən fərdi olaraq etməmişəm, amma partiya rəhbərliyi ən son 17-sində rayonların birində partiyanın qurultaya hazırlıqla bağlı konferansı keçirir, bu konferansda olur. Rayonlarda abu hava necədir, məlumatınız var? Siyasi nöqteyi nəzərdən ciddi durğunluqdur rayonlarda və ümumiyyətlə əhali arasında. Sosial problemlər nə qədər çox olsa da, sosial vəziyyət nə qədər ağır olsa da, təəssüflər olsun ki, siyasi aktivlik və siyasi dinamika olduqca aşağıdır. Bunun nədənləri çoxdur, bu nədənlər barədə danışmaq və onun professional analizini aparmaq niyyətində deyiləm. Amma gerçəklik budur ki, bugünkü dinamika siyasi institutların hakimiyyətlərə təsir imkanlarını və proseslərin özündə ciddi dönüş etmək imkanlarını bəzən heçə indirir. Dinamikanın aşağı olması siyasi institutlara da ciddi zərbə vurur. Belə bir fikir səslənir ki, siyasətdə olanlar, siyasi institutlar, fərdlər, şəxsiyyətlər bu dinamikanı artırmaq üçün kifayət qədər ciddi çaba göstərmirlər, yanlışdır. Siyasətçinin gücü söz deməkdir. Biz o sözün hər bir tərəfini deyirik. Amma ölkədə bizdən, vətəndaşdan asılı olmayan obyektiv, subyektiv səbəblər var. Regiona münasibət, regionda baş verən hadisələrə beynəlxalq güclərin yanaşması, ictimai siyasi yorğunluq, bu tipli anlayışlar var. Mən çox tez-tez misallarda deyirəm, 1987-ci ildə Azərbaycanda 88-ci il prosesini təşkil edən adamların hamısı həyatdaydı. Hamısı ortadaydı, amma 88-ci il proseslərdə heç kim təşkil etməyə ağlından belə keçirmədi. Amma 88-ci ildə qəflətən bir hadisə baş verdi və həmin adamlar başqa keyfiyyətdə, başqa formada, vətəndaş liderləri formasında olsa da ortaya çıxdılar, kütlələr ayaqlandı, böyük tədbirlər keçirildi və s. Bugünkü baş verən hadisələr hələlik Azərbaycan seçicisinin, Azərbaycan vətəndaşlarının
ayaqlanması və etiraz etməsi üçün yetərli deyil, hətta liderlər nə etsə belə. Tarixin belə dönəmləri olur, bunun hər bir şeyi ictimai siyasi institutların və yaxud da fərdlərin üzərinə yıxmaq lazım deyil. Belə yerlərdə bəzən biraz səbr etmək lazımdır. Hə, ictimai siyasi institutların vəzifələri başqadır, biraz onun öhdəsindən zəif gəlirik və s. Bunlar ayrı mövzunun söhbətləridir. Bunlara düzgün yanaşmaq lazımdır. Yoxsa da hər gün, hər bir dönəmdə hərəkat, hər bir dönəmdə də dəyişikliklər baş vermir. Hər sual olunur ki, niyə demokratik ölkələrdə belə olur? Onda ölkələrin əvəzindəki demokratik sözün götürün. Çünki bu demokratik ölkələrdə olur. Seçki olur, seçkidə insanlar qatılır, sevdikləri, bəyəndikləri, bəyənmədikləri iqtidarların lehinə, əleyhinə səs verir, müxalifətin lehinə və yaxud əleyhinə səs verir. Bütün bunlar demokratik ölkələrdə olur. Ekspertlərdə belə bir fikir var ki, bəzədir ki, müsbət dəyişiklik, bürokrat seçkilərdən hansısa da bəzədir müstəqil məhkəmədən hansınız? Demokratik dəyişiklik Azərbaycan tipli ölkələrdə hər hansı bir qurumdan və yaxud da hər hansı bir siyasi institutdan asılı deyil. 2003-cü il hadisələrini xatırlayırsınızsa, 2003-cü il proseslərində ölkədə hər şey var idi. Dəyişiklik arzusu var idi, siyasi institutların aktivliyi var idi, vətəndaş aktivliyi var idi, amma beynəlxalq rəy lehimizə deyildi və biz prosesdə istədiyimiz nəticələr ala bilmədik. Beynəlxalq rəy hansı nəticəni almaq istəyirdi, onu aldı. Elə dönəmlər olub ki, beynəlxalq rəy olub, seçici rəy olmayıb. Bunlar biz dünyadan təcrid olunmuş şəkildə ayrıca yaşamırıq ki, bizim özümüzün istədiyimiz vaxt istədiyimiz şeylər edək. Bəzən regionla bağlı elə projelər var ki, o projelərin içərisində ayrı-ayrı qərb institutlarının və yaxud da iri şirkətlərinin və yaxud da dövlətlərin özü elə rollar alır ki, onları bir etapda bizim arzularımızın üstündən xətt çəkməyə məcbur olurlar və buna da gücləri çatır. Bizim isə həmin dövrdə energetikamız çox yüksək olur, enerjimiz çox yüksək olur. O mərhələdə ki, artıq onların maraqlarına üstə düşmür, orada bizim auramız o prosesləri aparmağa düşüncə və əhval ruhiyyəmiz imkan vermir və biz zamanı qaçırtmış olur. Yəni, belə şeylər var, siyasətdə belə şeylər olur. Ona görə də bunu bir məhkəmə ilə əlaqələndirmək, bir strukturla əlaqələndirmək doğru deyil. Məhkəmələr bu ölkədə siyasi dustaq varsa, məhkəmə necə azad ola bilər? Siz onu necə görə bilirsiniz? Ümumi sistemin içərisində bir sistemin azadlığını, bir sistemin müstəqilliyini necə görə bilirsiniz? Bunu görmək məncə hər hansı bir məntiqə uyğun deyil. Çünki o hakimin ora seçilmə imkanları və şansları tamam fərqli olub. Orada müstəqil şəkildə bal toplasın, müsabiqədən keçsin deyə o hakimlik institutuna gəlib yerənməyib, hakim postuna gəlib çıxmayıb, onu ora gətirib çıxaran qüvvələr var. Əgər bir ölkədə hakimlikdən əvvəl vəkillik institutu göstərişləndirsə, sifarişləndirsə, vəkillik etməyə, yəni bu xidmətdir vəkillik, o xidmət sahəsinin özünə məhdudiyyətlər varsa, hakimlikdən danışmaq çox tezdir. Əvvəlcə vəkillik azad olmalıdır və yenə deyirəm, bir sistemin içərisində bir elementin mövcudluğu o elementin özünün məhvi ilə nəticələnəcək. Orqanizm halında nəzərdə tutsaq, bir ətraf bütövlükdə qeyri-sağlam mühitdədirsə, bir sağlam mühit tezliklə ya o virusa yoluxacaq özdə, ya da onların içərisində məhv olub gedəcək. Son vaxtda qərb mətbuatında Azərbaycan hakimiyyəti ilə bağlı bir-birinə kəskin yazılar dərəcə olundu. Azərbaycan incində təsir göstərir. Əlbəttə, bu tipli məsələlərin Azərbaycan hakimiyyətinin imicinə müsbət heç nə etmir. Lakin, bir şey düşünmək lazımdır. Bunları indi mi görürlər və yaxud da nədən indi üzə çıxır bütün bunlar? Bu məsələlərdə demokratik təsisatlı qurumlar və demokratik düşüncəli insanlar, həmçinin qəzetlər özləri səmimi deyirlər, məhbu orqanları səmimi deyirlər. Səmimi olsaydılar, bu proses baş verəndən çox-çox əvvəl bu ölkədə nələrin olduğunu, necə olduğunu kifayət qədər bilirdilər və həmin qəzetlərin özü zaman-zaman bu hakimiyyət tərifləyən müxtəlif yazılar yazır. Bunlar hamısı faktlar. Demək ki, hər bir şey maraq üzərində qurulub. O marağın içərisində Azərbaycan xalqının marağı var mı? Azərbaycan dövlətinin, dövlətçiliyinin marağı var mı? Bu aspektdən çıxış edib də qiymət vermək olar. Hesab edirəm ki, heç bir halda bunlar yaxşı şey deyil. Bilirsiniz,
Şərq ölkələrinin bədbəxtçiliyi nədədir? Bütün şərq ölkələrinin, xüsusilə neft ölkələri, bütün liderləri, bugünə qədər olanları və bundan xeyl əvvələ, qərblə münasibətdə eyni siyasi kursu, eyni siyasi taliyi, eyni şəxsi faciələri yaşayıblar və bugün də davam edir. Çox təəssüflər olsun ki, heç kim bunun bir nöqtəyə varıb da dünən baş verənlərlə eyni olacağını heç düşünmək istəmir. Mən çox istərdim ki, Azərbaycan bu istiqamətdə fərqli olsun, Azərbaycan bu istiqamətdə heç olmasa fərqli olsun. Baxın, Rıza Şah Pəhləvinin taleyindən tutmuş, İranın neft dönəminə, Amerika ilə, Avropa ilə münasibətlərinə, ondan sonraki dönəmə. Baxın, Hüsnü Mübarəkə, baxın, Qəddafiyə, baxın, Səddam Hüseynə, baxın, Binəliyə və s. kim istəsəniz bu siyahiyə əlavə. Çox təəssüf ki, hamısı eyni taleyi yaşayır. Bugün Səudiyyə də eyni taleyi yaşayır, amma davam edir. Səudiyyənin başında dayananlar anlamır ki, Rıza Şah Pəhləvi Səudiyyədən qat-qat yaxın idi. Müharibə çıxaracaq Amerika üçün, Qərb üçün, hətta müharibə edəcək qədər yaxın idi ki, qonşu dövlətlərlə də buna da gedirdilər və s. və s. Yəni, faciələr bundadır. Ona görə o deyilənlərin hamısının nə dərəcədə bizim maraqlarımıza xidmət edəcəyini düşünmürəm. Hə, səslənir bugün fikirlər ki, Yaqlant deyir ki, Azərbaycan Avropa Şurasından çıxarıla bilər. Səməd Seydov deyir ki, Avropa Şurası uzar, bizim itirəcəyimiz bir şey yoxdur. Azərbaycan müxalifətinin böyük bir kəsimi deyir ki, sanksiyalar tətbiq olunsa Azərbaycan üçün yaxşı olar, nəhayət ki, durdurlar. Hamı yanlış düşünür, təəssüf. Səməd Seydov düşünürsə ki, Azərbaycan Avropa Şurasından çıxsa, Avropa Şurası itirəcək, səhv edir. Azərbaycan itirəcək, iqtisadi cəhətdən itirəcək, siyasi cəhətdən itirəcək, hərbi cəhətdən itirəcək. Həmçinin Ermənistan-Azərbaycan münaqişəsinin həlli istiqamətində eyni coğrafiyadan, siyasi coğrafiyadan çıxmış olacaq və orada itirəcək. Yaqlant düşünür ki, Azərbaycanı tərcid etsələr daha yaxşı nəticələrə gətirib çıxaracaq, yanılır. Yaqlant düşünməlidir ki, Avropa Şurası üzərinə düşən öhdəliklərə niyə mövsümü yanaşır? Nədən ötürü müəyyən etdiyi komissarlar, müəyyən etdiyi həm məruzəçilər, müəyyən etdiyi müşahidəçilər zaman-zaman fərqli mövqələr qoyublar və bu mövqələri Avropa Şurasının standartlarına uyğunlaşdırmayıblar. Yaqlant oradan çıxış etməlidir, Azərbaycan oradan təcrid etməlidir. Azərbaycan müxalifətinin və yaxud da İctimaiyyətinin bir kəsimi ki, Azərbaycana sanksiyalar tətbiq etsələr, hətta ayrı-ayrı məmurlara sanksiyalar tətbiq, Magnitskini tətbiq etsələr və yaxud da Avropadan sanksiyalar tətbiq etsələr, Azərbaycan qazanacaq, yanılır. Və yaxud da Azərbaycan hökuməti geri çəkiləcək, daha demokratik olacaq, yanılır. Belarusiya təcrübəsi var ortada və Belarusiya təcrübəsi göstərdi ki, bugünkü dünyanın Azərbaycana çox az diqqət ayıra biləcəyi bir zamanda bu tiplə hakimiyyətlər tək başına olanda demokratiklik daha ciddi represiyalara məruz qoyan bir siyasət yürüdürlər. Biz nə qədər bacarırıq, nə qədər mümkündür Avropanın yanında olmalıyıq, nə qədər mümkündür Azərbaycan hakimiyyətində onlarla bir yerdə olmağa məcbur etməliyik. Çünki dəyərlər var, bəzən o dəyərlərin üzərindən yanında olanda keçmək mümkün deyil. Bu tipli məsələlərdə hirslə, hiqqə ilə, nifrətlə, mənə münasibətlə, mənə bu cür münasibət bəslənib, qoy fərdi qaydada bunlara da bu cür münasibət bəslənsin. Bundan dövlət maraqlarına və vətəndaş maraqlarına, cəmiyyət maraqlarına yanaşmaq doğru deyil. Cəmiyyət oradan heç nə qazanmayacaq. Azərbaycanın təcrid olunmasından cəmiyyət heç bir şey qazanmayacaq. Azərbaycan tədric olunduqca Rusiya girəcək. Azərbaycan tədric olunduqca Rusiyanın burada 5-ci kolonu durmadan geniş bir sistemdə işləyəcək. Avropadan təcrid olunsaq, Rusiya hər birimizin evində olacaq. Bunu hər kəs bilməlidir. İqbal bəy, müsaadə təşəkkür edir. Çox sağ ol, vaxt ayınız. Sağ olun.